Rusiya'nın Ermənistan'a qarşı münasibətinin mənfi istiqaməti dəyişdiyini deyən Erməni politoloq bildirib ki, buna səbəb məhz Vladimir Putin'in rəjimidir. Otnosheniya Rossii i Armenii, konechno, segodnya v rozhde. Rusiya Ermənistanla düşmən münasibəti bəsləyir. Biz bu barədə xəbərdarlıq etmişdik. Bunu 2020-ci ildə müharibə zamanı da gördük. Rusiya bizə kömək etmədi və bunu rəsmi şəkildə etdilər. Müharibədən sonra isə Rusiya Azərbaycanla birlikdə bizə qarşı addımlar atır. Rusiya indi bizə qarşıdır və biz düzgün siyasət qurmalıyıq. Bizim siyasi dairələrdə, o cümlədən hakimiyyət orqanlarında bunu tamamlamırlar. Bilirlər ki, bu problem var, amma dərk etmirlər. Biz artıq nəyin ki, strateji tərəfdaş deyilik. Hətta bizə qarşı Ki, düşmənçilik siyasəti aparılır. Əsas səbəblərdən biri isə Rusiyadakı Putin rejimidir. Putin'in hazırki rejimi sərhkəldə avtokratikdir. İstənilən avtokratik rejim isə zamanla dövlət maraqlarından deyil, şəxsi mənfəətdən çıxış edir. Neft, qaz, enerji maraqları və üstünlük təşkil edən bizneslər var. Hakimiyyəti indi dövlət olaraq Rusiyanın maraqlarını rəhbər tutmur. Əks halda indi bizi bir az da olsa qoruyardı. Çünki daxildə Rusiyaya qarşı olan tənqidlərə baxmayaraq, münasibətlərimiz müsbətdir. Əgər Rusiy Sə zəngəzur dəhlizinin verilməsini tələb edirsə, bu Türkiyəni asan yolla Asiya ilə birləşdirmək deməkdir. Yəni türkdilili dünyanı inkişaf etdirmək. Digər səbəb isə Putin-in Ermənistandakı inqilabı mənfi münasibətidir. 2018-ci ildə Ermənistanda baş verən inqilab islahat idi. Çünki Rusiya həmişə posovet məkanında liderlərin onlara uyğun bir şəxs olmasını istəyir. Russia всегда хочет, чтобы на постсоветском пространстве руководители приходили те люди, кого они хотят. Beləliklə politoloqun fikrincə Putinə əl almaq üçün Ermənistan Rusiya hakimiyyət nümayəndələrini Ermənistana dəvət edib təbliğat aparmalı və özünə cəlb etməlidir. Marağlıdır iqtisadi inkişaftan regional proseslərdən geri qalan, Rusiyaya kredit borcu olan kiçik bir ölkə dostluq üçün nə təklif edə bilər?